Sənə bir zaman səhərlər sabahın xeyir yazardım. Gecələr şeir yazardım. Səni cümlə-cümlə, söz-söz yaşadardım öz ləmimdə, yaşayardım öz qəmimdə. Daha yol kənarlarından məni toplamır xəyalın, hanı hər zamanki halın. Görünür yerin günəş tək, gecənin qaranlığında, səhərin toranlığında. İki damcı iç gözümdən, necə gör şirindi dərdim, acı olsa dərd edərdim. Geri dönmək istəyəndə, məni yorma göz yaşında, qaydarsan öz xoşunla.